Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Eləsuvar rayonunun Bakı küçəsi. Heydər Əliyev muzeyinin düz böyrü, sol böyrü, böyründəki küçə. Yağış hələ yağmır. Yağış yağanda buranın gününə baxın. Demək, bu kanalizasiya sistemi qazılandan sonra bura görünə günə düşüb. Bu da bizim kanalizasiya lükları.